68-də birinci halda cismin təcili 2 metr bölə saniyə kvadratıdır. Baxın, birinci halda təcili gəlin tapaq. A1 bərabərdir. F bölə M1 olacaq da. F-in 10-dur. Bölə M1-imi kütləmi yazıram. Bərabərdir 2-dir. Buradan M1-i tapsaq, gördüyünüz kimi 10 bölə 2-dən 5 olacaq. Eynilə M1 kütləli cismi burada da qoy bax. M1 bərabər 5-dir. Deyir ki, ikinci halda isə 3 metr bölə saniyə kvadratdır. İkinci halda təcili tapmaq istəsəm, əlbəttə ki, 24-ü qüvvəni bölməliyəm. Bax, bu iki dənə kütlənin cəminə. Yəni M2 plus M1-in cəminə. M2 plus M1-im də 5-dir. A2-m də 3-dür deyir. Şərtdə verib də, ikinci halda isə təcilimiz 3 metr bölə saniyə kvadratdır. Buradan M2 plus 5 bərabər olur 24 bölə 3-ə, yəni 8-ə. M2-ni tapanda 8-dən 5 çıxacam, 3 qalır. Fikir versəz M1-i də tapmış olduq, M2-ni də tapmış olduq. İndi məndən M2 bölə M1 istəyir. M2-nin 3, M1-in 5-dir. 3 bölə 5 mənə verəcək 0,6. 5-də 3 də var elə cavablarda. C bəndi doğru cavabdır.